Azərbaycan Respublikası Müdafiə Nazirliyinin və Qazax Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasının 100 illiyi ilə bağlı Azərbaycan Xalq Cumhuriyyəti dövründə Milli Ordunun təşkilində müstəsna xidmətlər olmuş General Mayor Cavad bəy və onun qardaşı Polkovnik Rüstəm Məşxlınskinin xatirə tədbiri keçirilib. Tədbirdə hüquq mühafizə orqanlarının rəhbərləri, Qarabağ müharibəsi əlillər, veteranlar və şəhid ailələri ictimai birliyinin üzvləri, idarə müəssisə və təşkilatlarının rəhbərləri və ictimaiyyətin aktiv nümayəndələri iştirak edib. Tədbir iştirakçıları Fəxri Qazaqlılar Parkında Əlağa Şıxlınskinin, İbrahim Ağa Vəkilovun, General Mayor Cavad bəy və Polkovnik Rüstəm bəy Şıxlınski qardaşlarının xatirələrini anıblar. İştirakçılar şəhidlər xiyabanında ziyarət edib, xiyabanda şəhidlərin ruhuna dualar oxunub və onların xatirəsinə ucaldılmış abidənin önünə gül dəstələri qoyulub. Sonra Nərman Nərmanov parkında General Mayor Cavad bəy və Polkovnik Rüstəm bəy Şıxlınski qardaşlarının xatirə mərasimi keçirilib. Hərbi orkestrin ifa etdiyi musiqinin sədaları altında tədbirə start verilib. Rayon İcra Hakimiyyətinin başçısı Rəcəb Babaşov bildirib ki, Azərbaycan Xalq Cumhuriyyətində milli ordunun yaradılmasında Qazax rayonunda doğulub boyu başa çatmış General Mayor Cavad bəy və Polkovnik Rüstəm bəy Şıxlınski qardaşlarının böyük xidmətləri olub. Bugün biz onların xatirəsini yad edərək Azərbaycan Milli Ordusunun yaranması tarixinə bir daha nəzər salır, öz şanlı tariximizlə qürur duyuruq. Tədbirdə əməkdar incəsənət xadimi, prezidentin fərdi təqaüdçü Polkovnik Abdullah Qurbani görkəmli hərbi xadimlər haqqında geniş məlumat verib. Bildirib ki, məhz Cavad bəy və Polkovnik Rüstəm bəy Şıxlınski qardaşlarının tarixi xidmətləri sayəsində ordumuz təşəkkül tapmış və öz tarixi vəzifəsini yerinə yetirmişdi. Daha sonra Bakı Dövlət Universitetinin Qazax filialının müəllimi, pedaqoji elmlər namizədi Arif Feysov, Polkovnik leytenant Vüqar Allacov çıxış edərək Azərbaycan Xalq Cumhuriyyətinin yaranma tarixindən, Azərbaycan ordusunun qüdrətindən və qazandığı qələbələrdən danışıblar. Görkəmli hərbi xadimlərin nəvələrindən Rüstəm və Fuad Şıxlınskilər də tədbirdə çıxış edərək babaları haqqında xatirələrini bölüşüb və bu cür mərasimin yüksək səviyyədə təşkil olunmasına görə minnətdarlıqlarını bildirib. Cəbri Məmmədov, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV, Qazax. Cavad bəy Şıxlınski